Salam, hər vaxtınız xeyirli olsun. Masazırda mərkəzi yola yaxın, 1 nömrəli məktəbə yaxın, mərkəzi yoldan bir 200-250 metrə aralı məsafədə 3 otaqlı həyət evi satışdadır. Ev fundament karkas betonludur. Şəxsi evdir, sahibi tərəfindən satılır. Dörd bir tərəfi qoşa daşla tikilib, beton kəmərlidir. Həyəti Maşın gələn həyəti var, 2 maşınlıq bir həyəti var. Hal-hazırda elə həyətində elə maşın yerləşib, maşın var. 7-8 daş kürsülüdür. Evin yan tərəflərinə keçməyə yeri də var. Hər bir tərəfdən evə keçməyə yeri var, yan tərəflərə. Zirzəmsini göstərəm. Evin zirzəmsi görünən kimi hündürdür. Yəni hər bir otaqların altına keçməyə yer var. Müəyyən əşyaları yerləşdirmək mümkündür. Həyatda ev sahibəsi üzüm əkibdir, üzüm çardaq kimi düzəltmək istəyir buranı. Yəni belə bir şey var. Sonra kombi, həyatda kombini də göstərəm. Onda deyim ki, qaz, su, işıq daimidir. Su sayğacı artıq var. Yəni evdə yaşayış var, yaşayışlı evdir. Kombisi işlək vəziyyətdədir. Buradan da evin yan tərəfinə keçmə yeri var. İndi isə evin içərisinə keçək. Evin içərisini təqdim edim sizə. Biz hal-hazırda evdəyik. Evə daxil olduqda Sağ tərəfdə geniş bir mətbəxi var. Otaqlar onu deyim ki, genişdir, işıqlıdır. Mətbəx mebeli artıq hazırdır. Onu da qeyd etdim ki, evdə qiymətdən əlavə əşyalar da, yəni satıla bilər, əşyalar da satılır. Yəni ocaq əşyalar da çəkirəm ki, onları da diqqətlə baxasız. Burda istəsəz mətbəxi koridordan ayırmaq mümkündür yer saxlanılıbdır, ayırmaq olar. Mətbəxdən sonra deməli dəhlizdən keçdikdə sol tərəfdə geniş bir məsalət otaq yerləşir. Onu da qeyd etdim ki, evin otaqlarının hündürlüyü 3 metrdən artıqdır. 3 metr 40 sant, 50 santdir otaqların hündürlüyü. Ev 4 bir tərəfi qoşa daşla tikilib və qapı pəncərlərinin də üstündə qapı pəncərlərinin üstünə onu qeyd etdim ki, beton atılıbdır. Otaqda, yəni qapının, pəncərlərin üstündən beton kəmər gedib. Əşyalar mebel əşyalar demək olar ki, bu otaqdakılar istifadə olunmayıb, yalnız bir dəfə, xeyr, işdə istifadə olunubdur. Bura isə bir yataq otağı. Kombi gördüyünüz kimi, hər bir otağa kombi xətti var, kombi işlək vəziyyətdədir. Evə köçürüləndə mebellər yeni alınıb. Bura isə ikinci bir yataq otağı. Otaqlar həqiqətən də hündürdü. Sənəd qaydasında da çıxarış mülkiyyətdir, torpağında. Evin də sənədi çıxarış mülkiyyətdir. Bir daha qapıdan giriş, dəhliz, mətbəxi və sanitar qovşağı. Döşəməsi betondur, metlaq kafeledir, duş kabinası. Otaqlar genişdir, işıqlıdır, yenə qeyd edim. Ev başlanğıc qiyməti 61 min manat deyilir. Real alıcılara endirim var. Sadəcə olaraq qiymətdən əlavə, əgər mebellərdə yeni mebellərdir, kimsə almaq istəyərsə, onlar artıq əlavə qiymətə danışmaq mümkündür.